əcnəbi vətəndaşları qanunsuz yolla Azərbaycana keçirmək istəyən cinayətkar dəstə saxlanılıb. Saxlanılan şəxslər bunun üçün hansı üsullardan istifadə ediblər, bu barədə az sonra ətraflı məlumat verəcək. Hər vaxtınız xeyir olsun, xəbər bələdçiniz Səbinə Qafarovadır. Saatın əsas xəbər başlıqlarına nəzər salaq. Prezident İlham Əliyev Litvada səfərdədir. Dövlət başçısının rəsmi qarşılanma mərasimi oldu. Ermənistanda vəziyyət yenidən gərginləşdi. Müharibədə ölən hərbiçilərin valideynləri etiraza qalxdılar. Bu məktəbdə Allahın rəhmi dayanıb üstümüzdə. Cəlilabaddakı təhsil ocağı təhlükə saçır. Rəsmi qurumlar nə fikirləşir? Anonslarımızı izlədiyində isə daha ətraflı. Mayın 22-sində Vilnüsdəki Prezident Sarayında Prezident İlham Əliyevin rəsmi qarşılama mərasimi olub. Dövlət başçısının şərəfinə Fəxri Qaravul dəstəsi düzülüb. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanı Litva Prezidenti Gitanas Nausėda və xanımı Diana Nausėdiyeni qarşılayıblar. Fəxri Qaravul dəstəsinin rəisi Azərbaycan Prezidentinə raport verib. Hər iki ölkənin dövlət himnləri səsləndirilib. Prezident İlham Əliyev və Litvalı həmkarı Gitanas Nausėda Fəxri Qaravul dəstəsinin qarşısından keçiblər. Litva nümayəndə heyəti Azərbaycan Prezidenti və birinci xanım Mehriban Əliyevaya, Azərbaycan nümayəndə heyətinin üzvləri isə Litva Prezidenti və xanımına təqdim olunub. Sonra birgə foto çəkdirilib. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva xatirə kitabını imzalayıblar. Vilnüsdə Prezident İlham Əliyevin Litvalı həmkarı Gitanas Nausėda ilə məhdud tərkibdə görüşü keçirilib. Daha sonra hər iki dövlət başçısının iştirakı ilə Azərbaycan-Litva sənədlərinin imzalanması mərasimi olub. Prezident İlham Əliyevin Litvalı həmkarı Gitanas Nausėda ilə geniş tərkibdə görüşü başlayıb. Davam edirik. Gimnastlarımızın Avropa çempionatında qalib gəlməsi münasibəti ilə birinci vitse-prezident Mehriban Əliyevə paylaşım edib. İdmançılarımızla fəxr etdiyini deyən birinci xanım onlara öz təbriklərini çatdırıb. Azərbaycan Respublikasının birinci vitse-prezidenti, Azərbaycan Gimnastika Federasiyasının prezidenti Mehriban Əliyeva mayın 21-də qrup hərəkətləri komandamızın Bakıda keçirilən bədii gimnastika üzrə 39-cu Avropa çempionatının qalibi olması münasibəti ilə Instagram hesabında paylaşım edib. Mehriban xanım Əliyeva paylaşımında parlaq qələbə münasibəti ilə gimnastlarımıza təbriklərini çatdıraraq qeyd edib. Urra, sizi təbrik edir, sizinlə fəxr edirəm. Çox möhtəşəmsiniz. Əməyinizə, qələbə əzminizə, gözəlliyinizə və zərifliyinizə görə çox sağ olun. Xatırladaq ki, Güllü Ağalarzadə, Ləman Əli Muradova, Kamilla Əliyeva, Zeynəb Hümmətova, Elizaveta Luzan və Darya Sorokinadan ibarət komandamız 3 lent və 2 toplan hərəkətlərdə uğurla çıxış ediblər. Gimnastlarımızın möhtəşəm çıxışı hakimlər tərəfindən 32 tam 1250 xalla qiymətləndirilib. Ümumdünya Səhiyyə Təşkilatının Ermənistandakı nümayəndəliyinin rəsmiləri ilə bu ölkənin Səhiyyə Naziri arasında keçirilən görüşdə suveren ərazilərimizlə bağlı həqiqətə uyğun olmayan fikirlər səsləndirilib. Azərbaycan Səhiyyə Naziri Təşkilatın Avropa üzrə regional direktoruna ölkəmizin bununla bağlı narazılığını çatdırıb. Rəsmi Bakı Ümumdünya Səhiyyə Təşkilatının regiondakı ofislərini bölgədə sülh həldə olunması istiqamətində səyləri əngəlləyən hər hansı bir siyasi bəyanatlardan çəkinməyə və bu fəaliyyətlərə təşkilatın rəhbərliyi tərəfindən nəzarəti gücləndirməyə çağırıb. Bu barədə Azərbaycanın Səhiyyə Naziri Teymur Musayev və təşkilatın Avropa üzrə regional direktoru Hans-Henri Kluge arasında ikitərəfli görüşdə bildirilib. Qeyd edək ki, mayın 21-də Ümumdünya Səhiyyə Təşkilatının İsveçrə Konfederasiyasının Cenevre şəhərində yerləşən mənzil qərargahında Ümumdünya Səhiyyə Assambleyasının 76-cı sesiyasının açılış mərasimi keçirilib. Ölkəmiz Assambleyada Səhiyyə Naziri Teymur Musayevin başçılıq etdiyi nümayəndə heyəti ilə təmsil olunur. Nazir son günlər Ermənistan mediasında Ümumdünya Səhiyyə Təşkilatının həmin ölkədəki nümayəndəliyinin rəsmləri ilə Ermənistan Səhiyyə Naziri arasında keçirilmiş görüşdə Azərbaycanın suveren əraziləri ilə bağlı həqiqətə uyğun olmayan, qərəzli və mandatdan kənara çıxan fikirlərin yayılmasından narahatlığını qarşı tərəfin diqqətinə çatdırıb. Paşinyanın oğlunun qaçırılmasında qadının günahlandırılaraq həbs edilməsindən sonra Ermənistanda yenə ara qarışıb. Ötən günlərdəki nümayişlərin ardınca bugün 2-ci Qarabağ müharibəsində oğullarını itirən valideynlərin aksiyası planlaşdırılır. Etirazçılar baş nazirlə görüşmək istəyirlər.
Ermənistan ordusunun Azərbaycanla 44 günlük müharibədə ölən hərbçilərinin valideynləri mayın 22-sində İrəvanda başnazir Nikol Paşinyana qarşı aksiya keçirəcəklər. Müharibədə məhv edilmiş əskərlərdən birinin atası Ara Rostamyan səhər saatlarından etibarən ölkə ictimaiyyətini hökumət binası qarşısında toplaşmağa çağırıb. Saat 11:00-da hökumət binasında Nikol Paşinyanın mətbuat konfransı keçiriləcək və mən çox istərdim ki, burada çoxlu insan olsun. Biz ona suallarımızı verək, deyə Ara Rostamyan bildirib. O, həmçinin onları gecələr tək qoymamağa, hökumət binası yaxınlığında toplaşaraq elan etdikləri oturaq aksiyada iştirak etməyə çağırıb. Qeyd edək ki, 44 günlük müharibədə ölən Jor Martirosyanın anası Qayani Akopyan bir ay müddətinə həbs edilib. Nümayişçilər onun dərhal azad edilməsi tələbi ilə etiraz aksiyası keçirirlər. Ermənistanın sabiq prezidenti Levon Terpetrasyan da müharibədə oğlunu itirən qadının saxlanılmasına qarşı çıxıb. Hakimiyyətin həyatsızlığının həddi hüdudunun olmadığını deyən Petrosyan, belə geçsə ölkəni daha acınacaqlı vəziyyətin gözlədiyini vurğulayıb. Ölkəmizi daha acınacaqlı gələcək partlayış gözləyir. Bunu Ermənistanın sabiq dövlət başçısı 1-ci prezident Levon Terpetrasyan xalqa müraciətində deyib. O, Azərbaycanla müharibədə məhv edilmiş erməni əsgərinin anasının yerli hüquq mühafizə orqanları tərəfindən saxlanılmasını pisləyib. Narahatlıq doğuran vəziyyət oğlunu döyüşdə itirən ananın saxlanılması, hətta Ermənistan parlamentinin bədnam spikerinin İrəvanın mərkəzində günorta saatlarında vətəndaşın üzünə tüpürdüyü iyrənc əməldən də böyük biabırçılıqdır. Bu iki hal onu göstərir ki, hakimiyyətin həyasızlığının həddi hüdudu yoxdur. Belə görünür ki, Ermənistanda daxili siyasi gərginliyin səngiməsi üçün hakimiyyətin məsuliyyəti və qayğısı olmalıdır. Lakin gördüyümüz kimi onlar öz həyasız və uzağı görməyən hərəkətləri ilə gərginliyi daha da artırırlar. Belə davam etsə, ölkəmizi daha acınacaqlı, hətta partlayışlı perspektiv gözləyir. Bunu nəzərə alaraq eyni zamanda qeyd etməyə zəruri sayıram ki, dövlət məmurlarının ailə üzvlərinə qarşı nalayiq davranışların təzahürləri də yol verilməzdi, Ermənistanın 1-ci prezidenti müraciətində bildirib. Baxmut istiqamətində ötən sutka ərzində şiddətli döyüşlər gedib. Ukrayna ordusunun Şərqi Qüvvələr Qrupunun nümayəndəsi Sergey Çirivatının sözlərinə görə bəzi ərazilərdə irəliləyişlər olub. Ukrayna Silahlı Qüvvələri Baxmut şəhərinin bir sıra yerlərində mövqeyləri geri qaytarıb. Bu barədə Ukrayna ordusunun Şərqi Qüvvələr Qrupunun nümayəndəsi Sergey Çirivati jurnalistlərə açıqlamasında deyib. Son 24 saat ərzində cəbhənin bəzi ərazilərində 200 metr irəliləyişlər var. Müdafiəçilərimiz şəhərin cənub-qərb hissəsində bir neçə bina və istehkamı qoruyub saxlayır, deyə Çirivati bildirib. O qeyd edib ki, Baxmut Rusiya ordusu üçün prioritet hədəf olaraq qalır və onlar hələ də şəhəri tam nəzarət altına almağa çalışırlar. Qeyd edək ki, Wagner özəl hərbi şirkətinin rəhbəri Yevgeni Prigojin Rusiyanın Ukraynanın Baxmut şəhərini tam nəzarətə götürdüyünü deyib. Lakin Ukrayna prezidentinin mətbuat katibi Sergey Nikiforov Baxmutun ruslar tərəfindən ələ keçirildiyini təsdiq edən məlumatı təkzib edib. Davam edirik. Müdafiə Nazirinin təsdiq etdiyi 2023-cü tədris ilinin hazırlıq planına əsasən Azərbaycan ordusunda hərbi 5 növçülü üzrə birincilik yarışı keçirilib. Yarışın yekununda qaliblər mükafatlandırılıb. Azərbaycan ordusunda keçirilən hərbi 5 növçülük üzrə birincilik yarışı yekunlaşıb. Birincilikdə iştirak edən hərbi qulluqçular maneələr zolağının dəf edilməsi, 200 metr məsafəyə avtomatdan atış, qumbara atma, 8 kilometr məsafəyə kros və üzgüçülük növləri üzrə yarışlarda yüksək peşəkarlıq nümayiş etdiriblər. Mükafatlandırma mərasimində bildirilib ki, hərbi qulluqçu üçün döyüş hazırlığı ilə yanaşı, onun fiziki hazırlığının da daimi yüksək səviyyədə saxlanılması vacib şərtdir. Ordumuzda keçirilən bu cür yarışlar sayəsində şəxsi heyət arasında sağlam rəqabət yaratmaqla bərabər gənclər arasında idmana maraq daha da artır. Gərgin mübarizə şəraitində keçən yarışın nəticələrinə əsasən hərbi institut, quru qoşunları və hərbi hava qüvvələrinin komandaları müvafiq olaraq 1-ci, 2-ci və 3-cü yerlərdə qərarlaşıblar. Yekunda qaliblər diplom, kubok və medallarla mükafatlandırılıblar.
Vətəndaşları qanunsuz yolla Azərbaycana keçirmək istəyən cinayətkar qruplaşma ifşa edilib. Hindistan polisinin keçirdiyi əməliyyat zamanı 4 nəfər saxlanılıb. Onlar bunu necə planlaşdırıb, detalları sıradakı sujetdə. Hindistan polisi vətəndaşları qanunsuz yolla Azərbaycan və digər ölkələrə göndərmək istəyən qruplaşmanı ifşa edib. Dehli şəhər polisinin cinayətkarlıqla mübarizə üzrə şöbəsi hindistanlıları xarici ölkələrə qeyri-qanuni yollarla məskunlaşmaq üçün göndərmək istəyən 4 nəfərdən ibarət cinayətkar qruplaşmanın üzvlərini həbs edib. Məlumata görə həmin şəxslər bir turizm şirkəti adı altında qanunsuz fəaliyyət göstəriblər. Bahandari adlı şəxs qruplaşmanın arxasında duran təşkilatçıdır və o təxminən 12 il əvvəl polisin diqqətini cəlb etməmək üçün səyahət və turizm biznesi açaraq bu işə başlayıb. Qruplaşmanın bütün səfirliklərin yerləşdiyi Dehlidə agentlikləri, Salvador və Meksika kimi ölkələrdə tərəfdaşları var. Onlar müxtəlif ölkələrin 80 pasportunu, eləcə də müxtəlif şirkətlərin çoxlu mühürlərini və rəkeçilikdə istifadə olunan hər cür saxta sənədə ələ keçiriblər. Həbslər və müsadirələr son vaxtlar bu cür fırıldaqların sürətlə artmasından sonra başlayıb. Məlumata görə qruplaşma hindistanlıları Amerika Birləşmiş Ştatlarına göndərmək üçün əsasən 2 marşrutdan istifadə edib. Bakı, İstanbul, Salvador və Avropa, Meksika. Polisin məlumatına görə qruplaşma üzvləri bank çıxarışları və vergi bəyannamələri kimi saxta sənədlər hazırlamaq üçün kompüter proqramlarından istifadə ediblər. Lakin cinayətkarların qanunsuz yolla sərnişin göndərməyə nail olub-olmadıqları hələ məlum deyil. Cəlilabadda bir əsrlik məktəb uçmaq üzrədir. Valideynlərin sözlərinə görə qapı pəncərəsi olmayan bu təhsil ocağına uşaqlarını qorxu hissi ilə göndərirlər. Bir müddət əvvəl rəsmi qurumlar məktəb binasının yenisi ilə əvəz olunacağını bildirsələr də, vəziyyət hələ də dəyişilməz qalır. Cəlilabadın Kövüzbulaq kənd bir saylı orta məktəbi hər an uça bilər. 1987-ci ildə tikilən təhsil ocağı ölüm saçır. Bu məktəbdə Allahın rəhmi dayanıb üstümüzdə. Əgər 3-4 bal gücündə zəlzəl olsa, panellər gəlibdir düz qırağda dayanıb. Panel ki, aralandı, etfar getməlidir. Yüzə yüz ölümdür. Heç qızınmasına da bu əl vermir. 12 metrə hər sinifin uzunudur, 6 metrə yeni. Yəqin yeni tipavoy məktəblərdə el olmaz. Hər bir an qəzalıdır. Bəli, 4 evladım oxuyur burada. Hələ bir ikisi də gələn il inşallah biri də gələcək məktəbə. Məktəbimizin qəzalı vəziyyətdə olduğu göz qabağındadır. O günlər məktəbim yarısı uçdu, getdi də. Yəni qışda soyuqdur, pəncərə yox, qapı yox, çıx vəziyyətdədir. Yəni bizim üçün də məktəb tikilsə daha gözəl olar da. Məktəbin zirzəmisi su ilə doludur. Təhsil müəssisəsi daş panellərlə tikilib. O panellər də demək olar ki, hamısı bir-birindən ayrılıb. Hazırda bu məktəbdə 100-dən çox şagird təhsil alır. Hal-hazırda məktəbimiz qəzalı vəziyyətdədir. Demək olar ki, şagirdlər korpusun birində dərs keçirilir. Qışda soyuq olur, əlbəttə ki, beton, daş binadır. Odun pesləri ilə isinir. Çox təhlükəli vəziyyətdir. Yəni, hər an orada uçma baş verə bilər. Necə də bir hissəsi məktəbin uçub, çöküntülər baş verib. Məktəbin döşəməsində çöküntülər baş verib, yarıqlar əmələ gəlib ki, orada da yəni qorxuludur. Lənkəran Astara Təhsil İdarəsindən bildirildi ki, Təhsil Nazirliyinin Tikinti və Təchizat İdarəsindən gəlib faktı rəsmiləşdiriblər. Köhnə məktəbin yerində yeni məktəbin tikiləcəyi ilə bağlı rəsmi qurumlar ümumi rəyə gəliblər. Amma bunun nə vaxt olacağı dəqiq bilinmir. Ümidvarıq bədbəxt hadisə baş vermədən məsələ öz həllini tapar. Bu saatda sizə çatdıracaqlarımız bunlar idi. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Növbəti xəbər buraxılışında görüşərik.